Azərbaycanın görkəmli muğam ifaçısı Eynulla Cəbralovun xatirəsi anılıb. Böyük sənətkarın yaradıcılıq gecəsi təşkil edilib. Kürdəmirdə Azərbaycan muğamının görkəmli nümayəndəsi Eynulla Cəbralovun xatirəsinə həsr olunan ədəbi bədii gecə keçirildi. Bildirildi ki, muğam və aşıq sənətinin sirlərinə dərindən yiyələnən ustad sənətkar misilsiz ifaları ilə hər iki sənətə öz yaradıcılığında geniş yer verib. Bölgədə ifaçılıq ənənlərini təbliğ edən sənətkar həm də mehriban ailə başçısı olub. Eynulla müəllim mənimlə yaxın atabala kimi yox, bir dost kimi idi. Çox mülayim, xoş xəsiyyət, ailə canlı və sənətinin arxasına düşən və onun qədrini bilən bir insan idi. Əməkdar elm xadimi, akademik Vasim Məmmədəliyev və əməkdar artist, tanınmış tarzən Vamik Məmmədəliyev, Eynulla Cəbrailovun daim Azərbaycan mədəniyyətinin inkişaf etdirilməsi istiqamətində göstərdiyi xidmətləri müsbət qiymətləndirirlər. Onu bir sənətkar kimi belə dəyərləndirirlər. Eynulla Cəbrailov sözün həqiqi mənasında böyük xanəndə idi. Mən onu toylarda çox görmüşəm. Maşallah, səsi işləyirdi. Qaltanlı da səsi vardı. O, yubileyi qeyd olunmağa layiq bir sənətkardır, layiq bir insandır. Təşəkkürümü bildirmək istəyirəm sizə, rayon rəhbərliyinə, bu Kürdəmir rayonunun şəhərinin zəhmətkeşlərinə, cəmaatına, əhalisinə ki, onlar öz oğullarının, sənətkarlarının qayğısına belə gözəl qalırlar. O səs mənim hələ də qulağımdadır, Eynulla müəllimin səsi. Sonra o Bakıya gələndə mənim yadımdadır, Filarmoniya bağında oturardı, mən gəlib görüşərdim o ilə, nurani bir kişi idi. Görüşərdim, yəni ki, mən onlardan çox yaşda kiçiyəm. Hamı ona hörmət edir, başına yığışardılar. Eynulla müəllim Bakıda çox böyük hörməti var idi. Tədbir iştirakçıları tanınmış xanəndərin həyat və yaradıcılığının gənc nəslə təbliğ olunmasının vacibliyindən danışdılar. Biz xatirə gecəsindən keçirməkdən məqsədimiz Eynulla Cəbrailov yaradıcılığını gələcək nəsillərə çatdırmaq, onun ifa elədiyi mahnıları, onların yaradıcılığı barədə gələcək nəsillərə tam təfsilatı ilə məlumat verir. Gənc nəsil yenə də bilir ki, doğrudan da Kürdəmirdə belə bir el sənətkar olub. Gənclərə də böyük bir örnəkdir. Yeni yaranan, deyək ki, sənətkarlara da böyük bir örnəkdir. Onun sənəti, onun şəxsiyyəti, onun özünə münasibəti, sənətə münasibəti nə qədər diqqətçil bir insan idi. Tədbir iştirakçıları unudulmaz sənətkarla bağlı xoş xatirələrini dilə gətirdilər. Sonda Eynulla Cəbrailovun repertuarından olan muğamlar, xalq və aşıq mahnıları ifa edildi. Nərimin İbrahimova, Aqil Əsədov, Kürdəmir.